bir şey sivil qaydada etiraz edə bilir. Adınız söylədiniz və hansı dairə? 110 saylı Zaqatala seçki dairəsindən qeydə alınmış namizəd Nurlana Cəlil. Nurxan, üzr istəyirəm, mən yayıma gec qoşula bildim. Bu gün bura yığışmaqda məqsədiniz, yəni gəlməkdə məqsədiniz? Məqsədimiz dünəndə qeyd edildi, təyin olunmuş, bugün 16 fevral saat 15-i təyin olunmuş etiraz aksiyasına qoşulmaq üçün gəlmişəm bir namizəd olaraq. Həm təbliğat dövründən öncə, həm təbliğat zamanı, həm də ki, seçki nəticələrinə etiraz edərək bura gəlmişəm. Mən elə gəlir ki, bu mənim vətəndaş olaraq ən təməl haqqımdır və mənim bu hüququm ənimdən ayrı alına bilməz. MSK-nın qarşısında sivil qaydada bu seçkilərin ləğv edilməsi üçün etiraza gəlmişəm. Siz ümumiyyətlə Azərbaycanda bu növbədən kənar parlament seçkilərinin, sonuncu parlament seçkilərinin nəticələrinin ləğv olunacağına inanırsınızmı bir namizəd olaraq? Mən dünən də bu sualı verilmişdim. Mən sadəcə ümid edirsiniz. Belə cavab verirəm. Cavabım budur. Teşekkür ederim.